Polşada sabiq daxili işlər naziri Mariusz Kamiński və onun müavininin həbsi etirazlara səbəb olub. Varşavadakı prezident sarayı qarşısına toplaşan etirazçılar həbs qərarı əleyhinə şüarlar səsləndiriblər. Qeyd edək ki, hər iki şəxs məhz prezident sarayında saxlanılıb. Həbs məhkəmənin yanvarın 9-da çıxardığı qərara əsasən həyata keçirilib. 2015-ci ildə Kamiński və müavini torpaq sahələri ilə bağlı dələduzluqda və korrupsiyada təqsirli biliniblər. Elə həmin il onlar prezident Andrzej Duda tərəfindən əff olunublar. Ötən ilin sonunda isə eyni iş üzrə onların hər birinin 2 il müddətində azadlıqdan məhrum edilməsi barədə qərar çıxarılıb.